Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Bari'l halayiki ecmaîn. Bâis-i enbiyâi vel murselîn. Vessalatu vesselam ala seyyidina ve nebiyyina ve tabibi kulubina ve şefii zunubina Ebil Kasım Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. Ve ala alihil etyebine l-emzedine l-mutahharin ve lanetut daime ala a'daihim ve gasibi hukukihim ve gatili nüfusihim ve munkiri fedailihim ecmain. أما بعد قال الحكيم في كتابه الكريم واتل عليهم نبأ الذي آتيناه آياتنا فانسلخ منها فأتبعه الشيطان فكان من الغاوين صدق الله العلي العظيم حسين أي روحي با إيمان سلام olsun sana. Hüseyin ey ruhi ba iman selam olsun sana. Köyneyi pirahene Kur'an selam olsun sana. Sefi eşke düzülenler sana kurban yaralı. Eli elden üzülenler sana kurban yaralı. Bu cehetten ki bu meclis İmam Hüseyin ağanın adına kurulan bütün meclislerle bahem bizden de kabul olmuş ola. Zehra-i Ethar dəftərində səbt-i zəbt olmuş ola. Rəbbimin vədə verdiyi üzlərin, gözlərin qaraldığı o gündə üzümüzü, gözümüzü parladmış ola. Salavat zikrin. Allahümme salli ala Muhammed ve ali Muhammed. Yadınızda olsa dönənləri, İnsan ve bir mümini akıbet bir xeyr eləyən amillərin barəsində huzurunuzda danışmışdım. Bugünkü söhbətimizdə onun əksi, insanı akıbet bir şər eləyən səbəblərin barəsində danışacağım. Baxın, insan daxilən nigərandır, sabahına nigərandır, nəyin necə olacağına nigərandır, itkilərinə nigərandır, sahib olduqlarının əlindən çıxacağına nigərandır, dövlətlidirsə malının əlindən çıxıb kasıblaşacağına nigərandır. Yaxınlarının dünyadan gedəcəklərinə nigərandır. İnsanda bir nigəranlıq var. Sabaha nigəranlıq. Amma Allah vəlilərinin nigəranlığı bu qəbildəndir. Onların nigəranlığı pis aqibət barəsindədir. Və hər bir müminin aqibəti barəsində daxilində bir nigəranlığı olmalıdır. İnsanın bugün sahib olduğu mənəviyyat, təqva, iman, sabada onun onunla qalıb qalmayacağına əminlik yoxdur. Bu yüzden Kur'an-ı Kerim savadlıların ve ağıllıların dilinden, bu iki dəstənin dilinden. Kur'an'da belə bir cümlədir. Rəbbəna, la tuzeğ qulubəna bədə izhədəytəna və həblənâ min lədunkə rəhmə innəkə əntəl vəhhab. Kur'an bunu savadlılarla ağıllıların dilindendir. Deyir, onlar daima Allah'dan belə bir şey dua eləyirdilər.
Onlar daim Allah'tan bunu istəyirlər ki, Rəbbəna, bizim Rəbbimiz. La tuzik qulubəna bədəz hədəytana. Bizi hidayət eləyəndən sonra qəlblərimizi caydırma. Və həblənə min lədünkə rəhmə. Öz huzurundan bizə rəhməti nazil elə. İnnəkə əntəl vəhhab. Sən həqiqətən də vəhhabsan. Qarşılıqsız, gözləmədən lütf, bəxşiş əta eləyənsən. Allah bunu Quranda bir də deyirəm. Ağıllıların və savadlıların dilindən deyir. Onlar ki, əqli ilə də, savadı ilə də gəliblər, Rəbbinin həqiqətlərini tapıblar. Onlar cəhalətdən hidayətə gəliblər. Artıq bunlar mömindirlər. Amma nicaranlıq içərlərindədir. Dua eləyirlər. Dua eləyirlər ki, ilahi, hidayətdən sonra zəlalətə bizi bıraxma. Dua, bəzən bəziləri duanı səhv məna eləyirlər. Elə bilirlər dua, hər nəyi mütəal Allahın öhdəsinə buraxıb, fərqli yolu tutmaqda, dildə isə Allahdan onu istəməyə dua deyərlər. Yox. Dua sözünün zatən mənası çağırış deməkdir. Çağırış nəyə çağırış? Yəni, ilahi, səni bu proyektdə iştirak eləməyə çağırıram. Yəni, özün öncədən bir şeyə qərar verirsən, Allahı da çağırırsan ki, Allah da orada iştirak eləsin. Lütfün, mərhəmətin ona şamil eləsin. Allahı orada həmkarlığa çağırırsan özündən. Allaha tam bıraxıb, özün kənara gedib, başqa yol tutasan, küfrün yanında olasan, təqvasızlığın yanında olasan, sonra deyəsən, ilahi məni təqvalı elə, deyiblər dua budur. Dua budur ki, Allahı o dediyin şeydə həmkarlığa çağırasan. Deyəsən, ilahi mənə təqva ver, yəni mən ki, təqvalı olmaq yolunu seçdim. Bunu özümə planlaşdırdım, cəməndən bu işdə həmkarlıq elə. Əlimdən tut, sən əlimdən tutmasın, mən girənc oldur bu. Dua, çağırış deməkdir. Allahı o yolda ki, gedmək istəyirsən, həmkarlığa çağırmaqdır. Bunlar dua eləyirdilər ki, ilahi, hidayətdən sonra bizi zəlalətə bıraxma. Bu nicərançılıq fəqət zihində döyürdü. Əməllərində də çalışırdılar onları hidayətdən sonra zəlalətə aparan şeylərdən uzaq olsunlar. Bu müqəddəmə indi huzurunuzda oxuduğum ayəni məna eləyim. Bu ayənin Allah bir dənə alimin barəsində göndərib. O alim kimdir? O alim Bəl'əmi Bağuradır. Həzrəti Musanın şagirdlərindəndir. Həzrəti Musanın təlimatı nəticəsində çox böyük ali məqama çatıb. Musa dininin təbliğatçılarındandır. Deyirlər müstəcəb-ü dəvidir. Bu ki müstəcəb-ü dəvidir. Yəni bir şeyi Allahdan istəyəndə Allah nəsib eləyirdi. Musa dininin təbliğatçısı. Allah Peyğəmbərə deyir, Peyğəmbər, ondan danışır. Vətlu əleyhim nəbəlləzi ateynahu ayatina. Cəmaat üçün oxu. Möminlər üçün, müsəlmanlar üçün o adamın barəsindəki ayələrimizi ona şamil eləmişdik. Ali məqamlara, mənəvi məqamlara çatdırmışdıq. Fənsələxə minha, çıxdı ondan. O yolu davam eləmədi, xəttin dəyişdirdi, fətbəhüş şeytan. Şeytan da onu təqib elədi. Fəkanə minəl qavin, sonda azğınlardan oldu. Şeytan onu çox təqib elədi. O ki, Musanın xəttindən çıxdı, dünənə qədər Musanın təbliğatçısı idi, amma yönəldi Firon sarayına. Firon sarayına yöneldi.
Onda ki Musa ilə Firon mübarizə aparırdı. Firon ağlına gələn bu idi ki, Musaya qılınç çəkək, Musaya daş ataq. Firon ağlı bu qədər kəsirdi. Bu bilirsiniz Firona nə deyirdi? Deyirdi, yox, belə yox. Üzdən görünən mübarizəyə girişmə. Qeyri-müstəqim mübarizəni peycir elə. Firona dedi, sən belə elə, pozğun qadınları sal Musanın dəstəsinin içinə. Əgər Musanın dəstəsinin içindəki möminlər o pozğun qadınlara meyl eləsələr, iki dənə şeyə düçar olarlar. Biri budur, pozğun həyat tərzi onları Musanın başından dağılışdırar. İkincisi bu da Allahın da qəzəbinə düçar olar. Sən niyə birbaşa özü pis eləyirsən onun üstünə davaşava ilə gedirsən? Fironun ağlına gəlməyən şeytanlıqları bu Firona başa salırdı. Bir zaman bu durdu, gedə Musanı qarğış eləməyə. Deyidim axı, müstəcəbut dəvi idi. O qədər ali məqamlara Musanın o napaç, xalis təlimatı sayəsində yetişmişdi. Mindi uzun qulağına, gedə o ibadətgah yerində Musanı qarğış eləyə. Gedəndə yolda nə qədər vırdı, ulaq hərəkət eləmədi. O qədər ulağı bu çırptı, deyirlər, Allah ulağı dilə gətirdi. Bu bizim də mənbələrimizdə bu qissə, bu hadisə nəql olunub. Hətta Tovratda da bu hadisə var. Deyir, o qədər vırdı, axır bu ulaq dilə gəndi, döndü, dedi, ay, bəli, mən görürəm, axı, mələklər mənim qabağımı kəsiblər, mənə mane edilər, mən gedim Allah dostun, nifrin eləyənib kürəyimdə aparım, oracan çatdırım, əl götür mənlə. Bilirsiniz, mütəala Allahı, ulağın dilə gəlməyin niyə qeyd elədi? Allah bir kəlmə deyə bilərdi də o, heyvan onu aparmaqdan imtina elədi. İstəyir bildirsin ki, o qədər bu adam önə getdi, uzun qulağın getmədiyi variantlara getdi. Bu qədərində bu indi. Allah bunun haqqında Quranda dediyi təqqir, Quranda hər adamın barəsində yoxdur. Oxuyum ayənin davamına baxırsın. Görürüz Allah bu adamı necə təqqir elədi. Allah deyir, o getdi, caydı. Fəətbəğəhu şeytan. Şeytan da onu təqib elədi. Yəni şeytan da ondan əl götürmədi. Cümbəcün şeytan onu bu batlaqda batırdı. Cümbəcün vəziyyətin gərginləşdirdi. Olduğu yerdə qalmadı. Çün şeytan onu imandan çıxardacaq qədərində davam elədi ondan. Fəkanə minəl xavin. O azğınlardan oldu. Vəlo şina lərəfəənahu biha. Allah deyir, amma biz istəsəydi, yenə ayələrimiz sayəsində onu qaytarardıq. Yenə onun üzünə qapı açardıq. Və lakinnəhu əxlədə iləl ərs və təbə həvva. Amma yox, bunu eləmədik. Bilirsiniz, niyə eləmədik? Bilirsiniz, niyə keçmişdəki çəkdiyi zəhmətləri, bir zaman Musa yanında olmağı, bir zaman Musanın dininin təbliğatçısı olmaqlığın nəzərə almadıq, yenə niyə qaytarmadıq onu? Biz bunu eləyə bilərdik, amma eləmədik. Səbəbi budur, və lakinnəhu əxlədə iləl ərs. O çox alçaldı, çox qədərindən artıq alçaldı. Və təbə həva. Və həvai nəfsinin də düşünüldü. Bu dünənin bələmi dördək. Bu artıq Firon xidmətçisinə çevrilib. Allah deyir, ona görə biz də bunu hidayət eləməkdən vazgeçdik. Yenə Allah sözün bitirmir ha. Fəməfəluhu kəməsəlil kəlb. İn təhmiləleyhi yəlhəs, əv tətrukuhu yəlhəs. Day onun hər nə bərabərdir. O bilirsiniz, o itə oxşayır ki, ona hücum deyiləsin, dayanıb dilin çıxardıb, yanından boş keçsin də, tərk eləsin də, dayanıb dilin çıxardıb. Bunun vəziyyəti day dəyişilmir. Qu
Kur'an deyir abına. Deyir o, o it kimidir ki dilin çıxardım durub orada. İstəyir ona hücum eləyəsən elə o vəziyyətdədir. İstəyir onu tərk eləyib yanından keçəsən elə o vəziyyətdədir. Bu adam ucay day buna hər nə bərabərdir. Day imanın atıb kürəyinə bu adam. Zalikə məfəlul qovmul ləzinə kəzzəbu bi ayatina. Elə bizim ayat və nişanələrimizi təkzib eləyən qovmun elə məsəli budur. Fəqsusul qəsəs. Peyğəmbər, baxın, bir ayənin əvvəlində dedi, vətulu əleyhim, möminlərə, müsəlmanlara oxu bu hadisəni. Bir də axırda yenə Allah sözü yenə bir də möhkəmləndirir. Fəqsusul qəsəsə ləəlləhum yətəfəkkərun. Bax, bu hadisəni onlara danış. Bəlkə də kimlərsə bir fikrə gedə, bəlkə də kimlərsə bir təfəkkür edə. Bəlkə də kimlərsə bir özünə qoyula. Baxın, əgər adam sabahına nigaran olmasa, adam ola bilər bir gün parlaq bir yerdə ola, sabah batılaq bir yerdə ola. Biz bəzi şeylərə dedim, çox nigaranıq, bəzən çox mənasız şeylərə nigaranıq. O mənasız şeylər ki, onun nigarançılığı ilə nigaran olmamaqlığın heç fərqi yoxdur. Düz, biz məsələn can sağlığımıza nigaranıq. Onsuz da əvvəl axır, nigaran olasan, olmayasan, bir gün xəstəlik, bir gün ölüm, getdi. Buna bir çare yoxdur. Gücümüzün, qüvvəmizin, sağlam qalmağımıza nigaranıq. Bu o nigaranlıqlardandır ki, onsuz da, yaşlandıqca bu bitir. Allah Qur'an-ı Kerim'de belə bir söz deyir. Və mən nuammiruhu nünəqqisu fil xalq. Hər kəsə uzun ömür veririk, onun xilqətini sındırırıq. Nünəqqisu. Nünəqqisu, kəsanı başa aşağı çevirməyə ərəblər nünəqqisu deyilir. Allah deyir, onsuz da uzun ömür kəsanı başa aşağı eləməkdir. Yəni, bütün funksiyalar itdi. Yasun sonrasında. Bitdi. Bütün funksiyalar da bitdi. Kəsanı üzü yuxarı qoyarsan, o funksiyalar var. İçinə yemək tökərsən, istifadə eləyərsən, nə bilin. İndi kəsanı çevir. Kəsanı çevirəndən sonra kəsada sən nə əhəmiyyət kəsb eləyir ki? Allah Quranda yasında çox işlədirsiniz. Və mən nuammir onu nəqqizur. Hər kəsə uzun ömür veririk, xilqətin çeviririk. Ya başqa yerdə mütəal Allah nədir? Allahülləzi xələqəkum min zəf, thümmə cəalə min bədi zəfin qüvvə, thümmə cəalə min bədi qüvvə zəfən və şeybə. Allah sizi zəifdən yarattı. Zəif nütvədən zəif çağa elədi. Heç nə heyiz var. Nə hərəkətiniz var, nə gücünüz var. Fümmə cəalə min bədi zəfin qüvvə. Sonra bu zəiflikdən sonra Allah sizə qüvvət verdi. Cavanlığın gücü, muskulu, imkanatı, bütün qüdrət. Ondan sonra neynədir? Fümmə cəalə min bədi qüvvətin zəfən və şeybə. Bir müddətdən sonra yenə qocalıq, gücüz, qüvvəz getdi. O ki, gəldi. Qocalıq və zəiflik yenə qayıtdı sıfıra. Yenə qayıtdı o başladığınız nöqtəyə. Yenə həmin şey. İndi yaxşı, mən nigaran olum ki, gücüm, qüvvətim gedməsin. Mən nigaran olum ki, qocalmayım. Əlimdən bir şey gələr. Heç zat əlimdən gəlməz. Adam bizə deyiblər, bir məqul nigarançılıq var. Bir qeyri-məqul nigarançılıq var. Ağıllı nigarançılıq, bir də axmaq nigarançılıq. Ağıllı nigarançılıq deyiblər. O nigaran əvvəl axmağı qoy məna eləyəm. Axmaq nigarançılıq, o nigarançılıqdır ki, əlindən istat gəlməz. Qoy buna bir dənə adi misal var. Bəziləri görürsüz oturur samolyotda. Bir az keçəndən sonra bu panika düşür. Samolyot hərəkət edən kimi düşür panika. Başlayır nigaran olmağa, panika bunu bürüyür. Yaxşı, bu nigarançılıq sizə buna nə verər? Bu nə verir? İndi oturub samolyotda, samolyot hərəkət edib. 5 dəqiqədə göydədi, bu adam başladı titrəməyə, panikaya düşdü. Sən, panikası da budur ki, indi samolyot bu saat yerə çırpılar, bu dəqiqə çırpılar, 2 dəqiqədən sonra çırpılar. Yaxşı, bu nigarançılıq var səndə. Nə olsun? Hava şəraitini dəyişdirə bilməyəcəksən ki, deyə samolyotu hava boşluğuna düşməkdən qoruyasın.
İqlimi ki dəyişdirə bilməyəcəksiniz. Samaliyotda əgər deyəsək, texniki bir problem yaransa, onun mühəndisi dörsən, gedib onu düzəldəsən. Pilot da dörsən ki, gedəsən kabinadan pilotu çıxardasan, deyəsən sən naşısan, samaliyotu sən indirəcəksən, qoy mən sal. Bu nicarancılıq ki, 3 saat uçuş boyu səndə bu nicarancılıq olacaq, bu nicarancılıqda özü yeməkdən başqa sənə istat qalmayacaq. Əlindən nə gələcək? Həyatımızın da çox nicarancılığı, çox nicarancılığı bizim o nicarancılığımızdakı həllində rolumuz yoxdur. Deyiblər o axmaq nicarancılıqdır. Ruhani qardaşlardan biri deyirdi, dədəm ölmüşdü, bacım oturmuşdu yanımda. Dədəm ölən kimi hərə ağlayır, bir ağız deyir. Bacım dedi, ay dedi, ay Allah, dədəni niyə öldürdün? Deyir, gördüm bu belə danışırdı, döndüm, dedim ki, bax, Allah dədəni öldürdü. Bax, orada nənin oturub, onu da öldürəcək. Mən qardaşım ki, burada varam, bax, məni də öldürəcək. Bax, sən o ərin var, onu da öldürəcək. Nə axmaq-axmaq sözlərdir, yaxı deyirsən. Bax, Allahın düzənidir. Əgər bir şey Allahın düzənidirsə, sən onu dəyişdirə bilməyəcəksən. Sən qoy nicarancılığı yerə. Amma bir dəfə ağıllı nicarancılıq. Ağıllı nicarancılıq ona deyərlər ki, sən orada önləyici tədbir ala bilərsin. Əgər önləyici tədbir ala bilərsənsə, bu ağıllı nicarancılıqdan istifadə edir. Baxın, iman məsələsi. O məsələlərdəndir ki, sən ağıllı tədbir ala bilərsən. O da imanın sabahı barədə nicaranlıq, ağıllı nicaranlıqdır. Şəhriyar deyir, aman Allah, yenə şeytan gəlib iman para. Qoruyun, qoymayın imanınızı şeytana para. Yəni, sən ki, eləyə bilərsən imanı qoruyasan, şeytan imanı aparmaya, bu nicaranlığın peşində ol. Buna görə planlaş, buna görə dua elə, Allahı həmkarlığa çağır, əlindən tutsun və sən iman qoru, aqibət və şərr olma. Yoxsa tarix o qədər aqibət və şərrlər görür. Sonra Quran keçir, marifçilik məqsədi ilə bizə, İnsanı aqibət beşərli eləyən şeylərdən danışmağa. Qur'an-ı Kerimin o yerlərdən ki, insanı aqibət beşərli eləyən şeylərdən bəyan eləyir bizə, oyanış zəngi çalır bizə. Onlardan Furqan surəsindən ayələr üzr-üzr xeyran. Burada müteal Allah İnsanın imanın əlindən aparan, insanı bədbəxt eləyən, aqibət beşər eləyən bir şeydən danışır. Əl-mülkü yevməzinil haqqulir rəhman. Oca Rəbbin deyir, bugün o gündür ki, sözün əsl mənasında Allah hakimiyyətini ortaya qoyub. Və kanə yevmən ələl kafirinə əsira. Və bu gün bir gündür ki, kafirlər üçün çox ağır bir gündür. İndi bir adamla danışır. Yəvmə yəğuzuz zalimu ələ yədək, yəqulu ya leytəni təxəzu məər rəsuli səbilə. O gün ki, zalim qolunun arxasını çeynir və deyir, ey kaş, Allah rəsulü ilə yollaşıb yola gedəydim. Nə cür? Yəni, Allah rəsulu deyəni eləyidim. Allah rəsulu iman təklif eləmişdi, imanım olaydı. Allah rəsulu imanda qalmaq təklif eləmişdi, imanda qalıydım. Sözün davamını belə gətirir. Ya vəylətə, leytəni ləmət təxiz fülanən xəlilə. Vay olsun mən. Ey çaş, fülan kəs özümə dost eləmiyə. Ey kaş, filan kəslə dostluq eləməyiydi. İnsanın aqibətin şərr eləyən bir səbəbdən danışır. Ya veylətə, leytəni ləmətdə xisfilanən xəlilə. Ey kaş, filan kəslə dostluq eləməyəydim. Ləqəd əzəllən, məni zəlalətə saldı ən zikri. Allahdan, dindən, imandan. Bədə izca əni, o imanı Allah, o zikri mənə gələndən sonra
məni çıxartdı, zəlalətə saldı. Və kanə şeytanı lil insanı xəzula. Şeytan həmişə insanı xar eləməyin peşindədir. Bu ayədə ayənin şənini zulüm bəyan edəyiblər. Deyiblər, Məkkədə iki dost var idi. Bu dostun birinin adı Otbey idi, birinin adı Übey. Bir gün bu Otbey iman gətirdi Peyğəmbərə. Otbey ki iman gətirdi Peyğəmbərə Məkkə zamanında. Bunun dostu Übey ki hər gün bir yerdə idilər, dost idilər, gəzirdilər, dolanırdılar. Eşitdi ki Otbey iman gətirib. Gəldi dostun tapdı, dedi səndən salam kəlamı kəsərəm. Sən Peyğəmbərdən dönməsin. Onun o gətdiyi o dindən çıxmasın. Onu cəmaatın içində təqqir eləməsin. Mənlə sənin dostluğumuz bitdi. Bu da cavan uşaqdılar, bir-birlərini çox istəyirlər, dostdular. Bu adam gəldi, dindən də çıxdı. Cəmaatın içində Peyğəmbəri də təqqir elədi. Yenə bitmədi. Bu iki dostun biri Bədir döyüşündə Peyğəmbərlə döyüşdə ölüb, bu Ötbə. O biri Übey da Ühüd döyüşündə cəhənnəmə vasil olub. Hər ikisi getdi cəhənnəmə. Bu ayənin şənini zulunda deyirlər, bu ki, Quran-ı Kerim deyir ki, vay olsun mənə, ey kaş filan kəslə dostluq eləməyidim. Necə dindar olandan sonra məni azğınlığa çəkdi. Deyirlər, bu Utbənin nidasıdır. Quranın ayəsi şənini zul. Bir adamın da barəsində olsa, bir adamla bitmir. Bu bizim hamımıza, bizlərin hamımıza aid ola bilir. Dost insanın həyatında çox təsir ramildir. Dost insanın həyatında çox təsir ramildir. Hədislərimiz deyir, dədünnənin sənə eləyə bilmədiyin, dost sənə eləyər. Yəni dədünnənin ha çalışar səni haqq yola gətürsün, düz yola gətürsün. Doğru yola gətürsün, amma bütün bunlar bir yana bir dənə dostun səni caydırar, aqibəti şərl eləyər. O da bizim hədislərimizdə var, dostun barəsində diqqətli olur. Dost sizə təsirlidir. İmamı Sadiq ağa deyir. Deyir, məni atam İmamı Baqir çağırdı. Getdim huzuruna. Mənə tapşırdı, dedi, oğul, 5 dəstəklə dostluq eləmə. 5 forma adamla dostluq eləmə. Sən nə mənim istəyim budur? Ondan sonra saydı mən üçün. Deyir, ağa mənə dedi ki, oğul, birinci budur, yalancılarla dostluq eləmə. Yalancı dostun əsassız şeyləri sənə əsaslı kimi göstərər. Əsaslı mühüm şeyləri əhəmiyyətsiz kimi göstərər. Bu qəbil adamlarla dostluq eləmə. Atadır. O fəqət İmam-ı Sadiqin atasıdır, sənin də atondur ya İmam-ı Baqir. Gör aton səndən istəyir ki, kimdən dostluq eləyəsən, kimdən istəməyəsən. Əli əleyhissalam dedi ki, Kumeyl, ancaq düşüncələri bizdən kəsb elə. La təxuz illa ənna fətəkum minna. Ancaq marifçiliyi necə yaşamalı, nə, necə olmalıdır? Bizdən öyrənəcəksən ki, bizlə olacaqsan. Deyir mənə, dedi oğul, yalancı ilə olma. Əsasız şey, əsaslı mühüm şeyləri mənasız göstərərsən. İkincisi, dedi oğul, fasiqlərlə, günahı özün bulayan adamlardan uzaq qal. O adamlar ki, ancaq günah eləyirlər belə adamlarla oturub durma. Oğul, çəkərlər ha səni öz yollarına. Oğul, onlar dostluqda səni bitkiyə satarlar. Bitikəyə satanlar. Belə adamlarla dostluq eləmə. Bunlar səni fiskə çəkərlər, o yerə çəkərlər ki, özləri də o batılaqdadırlar. Doğrudan bu cürdür. Baxın, biz bəzi şeylər var, adam özü ona qərar verir, eləyir. Adi misal var. Məsələn, qərar versən, dönəsən mağazadan, tum alasan, çıtlayasan. Qərar versən, dönərsən mağazadan, dondurma alasan, yiyəsən. Fərdi qərar deyirlər buna. Baxın, mən həbsdə olanda bir heç olmasa bir 500 dənə 234-dən bir sualı soruşmuşam, eyni sualı.
234 yani narkotik istifadəsi kimi tutulub həbsə girən insanlardır. Mən bir paşti bir 500-dən şəxsən soruşmuşam. Demişəm nə tər oldu sən narkotikə qurşandın. Hamısından cəmi bir dənə cavab eşitmişəm. And olsun Allahın Allahlığına. Heləsi olmadı ki ondan fərqli bir cavab eşitdim. Bilirsiniz nə deyirdilər? Deyirdilər dostum çəkib məni. Ya dostum, ya filan yığıncaqda dostumun dostu fərqi yoxdur. Helə bir adam görmədim ki, deyək ki, necə biz qər dedim, qərar qəbul edirik, gedəm mağazadan dondurma ala. Vallahi helə bir adam olmadı ki, mənə deyək ki, gecə mən fikirləşdim ki, səhər gedim narkotik alım istifadə edim. Belə bir adam görmədim. Hamısı dedi, məni dost evim yoxdu, dost seçdi məni bura. İmam-ı Baqır ağa deyir, ol, İmam-ı Sadiq üçün deyir bunu. Bugün bütün cavanlarımıza bu İmam-ı Baqir'in xitabıdır ki, uşaqlar, cavanlar, yeni yetmələr, dostlarınızın barəsində diqqətli olunuz. Dostuz sizi fiziki vücuda çəkdiyi kimi şeytan çəkəməz. Üçüncüsü bəxil. Dedi oğul, bəxil adamlarla dostluq eləmə. Ən möhtac günündə ən kiçik şey səndən belə əsirgəyər. Dördüncüsü, axmaq adamlarla dedi oğul dostluq eləmə. Axmaq adam sənə yaxşılıq eləmək istəyər, nəticədə pisliyə eləyər. Axmaqlarla dostluq eləmə. Beşincisi dedi oğul, o adamlar ki qəti rəhim eləyirlər. Atası ilə, anası ilə, bibisi ilə, əmsi ilə, yaxınları ilə, babası ilə, nənəsi ilə rabitəni kəsiblər. Belə bir adamlarla dostluq eləməyəsin. Mən Allahın kitabında belə bir adamları 3 dəfə lənətlənmiş görmüşəm. Dolayısıyla mənası da budur, ay oğul, bir adam ki dədəsinə, nənəsinə, bibisinə, xalasına, yaxınlarına, qohumuna, əqrəbəsinə faydalıdır. Onlarla rabitə yaratmaq qədərində saygılıdır. Səninlə rabitəsin o harda vəfadar ola bilir? Bu adam ki dədə nənə zəhmətini itirib, onunla rabitə qıran adamdırsa, dost qədri bilər bu adam. Quran-ı Kerim deyir, insan evladın aqibətin şərr eləyən amillərdən biri də nədir? Nabab dost. Bizə deyiblər, əgər aqibət üzdən nicaran susa və bu nicaranlığın müqabilində özünüzü nicat vermək istəyirsinizsə, pis dostdan çəkiniz. Quranın başqa ayələrində aqibətin insanın şərr eləyən amillərdən başqalarını da bunu sayır. Salavat seçilir. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bu ayələrdə Quran ahirətin maraqlı bir səhnəsini bəyan edir. Nədir o maraqlı səhnə? Bu maraqlı səhnə cənnətdəkilərlə cəhənnəmlərin arasındakı bir dialoqdan söhbət gedir. Necə? Cənnət əhli dönür, cəhənnəmdə olanlardan belə bir sual soruşur. Ma sələkəkum fissəqər. Sizi cəhənnəmə salan nə oldu? Nə gətirib çıxartdı sizi cəhənnəmə? Dolayısıyla bədbaxt balalar. Siz də adam idiniz, biz də adam idiniz. Bə niyə gəlib düşdünüz bura? Siz niyə bu günə qaldınız? Niyə bu günlərə giriftar oldunuz? Ma sələkəkum fissəqər. Sizi cəhənnəmə nə gətirib çıxartdı? Bu bədbaxtın balaları indi cavab verir. Qalu ləm nəku minəl musəllin. Bilirsiniz niyə biz bədbaxt olduq, aqibətimiz şərr oldu, xeyr olmadı, gəldik cəhənnəm əhli olduq, yanırıq, girdabdayıq, müsibətdəyik, əzabın içindəyik. Ləm nəku minəl musəllin. Bir səbəbi bu idi, biz namaz qılanlardan olmadıq. Namaz qılmamaqlıq bizi gətirib sonumuzu bura çıxar. Vələm nəkunut imul miskin. Biz miskinə itam eləyən, bitkə çörəyə möhtac olan adama bitkə çörəyə qıymadıq. O gətirib bizi çıxartdı. O bizim aqibətimizi şərr elədi. Və kunna nəxuzu məəl xaizin. Daima biz batillərlə, xaizlərlə bir yerdə olduq. Bir oturub durduq, bir mövqeydə olduq, bir cür yanaşma tərzimiz oldu. Xaiz bilirsiniz kimə deyirlər? Xaiz bihudə, batil adamlara deyərlər. Amma hər bihudə batilə deməzlər. Hər bir şeyin üstündə
İslam xətt çəkib. Bu adam onu dəyər bilir, bu adama deyərlər xais. İslamın xətt çəkdiyi şeyləri diriltməyin peşində olan adama deyərlər xais. Və kunna nukəzzibu bi yevmiddin. Və biz həmişə bu cəza günün, bu qiyamət günün, bu əzab günün danurduq. Hətta ətan əl-yəqin. O günəcən ki, gəldi giriftar olduq. Ölüm bizi yaxaladı, indi də bu bizim günümüz. Bizim aqibətimizin şərr olmaqlarının amilləri, səbəbləri bunlar. Quran-ı Kərimdə başqa amillərdən də bəyan olunub. Amma bu cəhətdən ki, vəxti riayət eləmək məqsədi ilə ixtisar eləyirəm. Dedi, insan nicəran olmalıdır. O şeylərdən nicəran olmalıdır ki, onun aqibətin şərrə çəkər. Allah Rəsulu buyurdu, insanı aqibət bir şərr eləyən şeylərdən biri də mənim əhl-i beytimin düşmənciliyidir. Mənim əhl-i beytimə qarşı kinədir. Ən Cabir qalər Rəsul. Deyir, Cabirdən nəql olunub ki, Peyğəmbər dedi, mən əbğəzənə əhləl beyt, hər kəs bizi, əhl-i beytimizi düşmən ola, onlara qarşı qəzəbi ola. Həşərəhullah Teala yevməl qiyamə yəhudiyyən və in la ilahə illəllah. Peyğəmbər deyir ki, Allah onu yəhudi kimi qələmə verər. Əgərçi hətta la ilahə illəllah əhli olmuş olur. Hətta La ilahe illallah əhli olmuş olur. Və in yəqul La ilahe illallah. Hətta La ilahe illallah əhli olmuş olur. Yəni ola bilər cəmaatın gözündə müsəlmandır. Öz gözündə müsəlmandır. Elə müsəlman kimi tanınıb. Amma bu cəhətdən ki, bizim əhli beytimizə qarşı bu adamda düşmənçilik var. Bu adam aqibət bir xeyir olmaz. Bu adam səhnəyə ərəsat-ı məhşərə müsəlman yox yəhudi adı ilə gələr. Tarix əhl-i beyt düşmənlərinin də heç vaxt aqibətinin xeyir olmadığına, aqibətinin şərrə mübtələ olmasına şəhadət verdi. Bir var bəzi şeylər xəbər ola, bir də var o tarixdə də o xəbər özünü gerçəkləşdirən. Tarixin bu xəbərləri ki, peyğəmbərlərin dilindən sadir olmuşdu, o şəqilərin, əhl-i beyt düşmənlərinin həyatında da özünü göstərdi. Birindən bir dənə misal var. Həccac ibn Yusuf-i Səqəfi bir adam idi. Həccac ibn Yusuf-i Səqəfi həmişə bir dənə təəssüf edirdi. Bilirsiniz nəyə təəssüf edirdi? Təəssüf edirdi ki, necə olmadım Kərbəlada? Təəssüf edirdi ki, Kərbəlada olub İmam Hüseyni şəxsən özü öldürməyib. Buna təəssüf edirdi. Görün nə qədər adam bədbəxt ola. Mərvanın tərəfindən müxtəlif İslam coğrafiyasının müxtəlif yerlərində bu adam əmir olub. Həccac ibn Yusuf-i Səqəfi. 120 mindən 130 minə qədər insanın qanı bu adamın ayağındadır. Əhl-i beytə qarşı xüsusi düşmənçiliyi var idi. Bir dənə zindanı var idi. O zindanda ancaq seyidləri, əhl-i beyt balaların, Peyğəmbər sülaləsini salmışdı o zindana. Qadını da, kişini də, uşağı da, qocanı da, cavanı da hamını çılpaq. Düz. Günün altında birdən əgər biri əlin tutsaydı başının üstünə ki, gün vurmuyor onu, xüsusi nigahbanlar var idi zindanın ətrafında. Onu o sıradan çıxardırdılar, başına o qədər qamçı vırırdılar, canın tapşırana qədər. Bu Həccac belə bir adam idi. Deyirdi mən yemək yiyəndə bir dənə şiyə,
Bir dənə seyid balası gətirin, boğazını kəsin. O xırıldayanda mənim iştahım açılır. Boğazından xırıltı səsi gələndə, bura can manyak. Belə bir şərəfsiz. Həccac ibn-i Yusuf-i Səqəfi. O qədər İslam dünyasının məşhurlarından öldürüb, Şiyə məşhurlar. Bak, Kumeyli ibn-i Ziyad yaşadıbsınız, damız, duayı Kumeyli yaşadıbsınız. Duayı Kumeyli İmam Əli Kumeyli ibn-i Ziyad oxuduğundan və Kumeyli ibn-i Ziyad tərəfindən yayıldığından o duanın adı duayı Kumeyli'dir. Bu Kumeyli bir faciəli surətdə öldürdü. Əli əleyhissalamın bir qulu var idi Qəmbər adında. Bu onu tapdırdı, elə bir faciəli şəkildə öldürdü. Cin oğlu. Nədir? Düşmənçiliyi bitmirdi. Bitmirdi bu adamın Əhl-i Beytə qarşı düşmənçiliyi. Ömrünün axırında da bir dəfə oturmuşdu, dedi görəsən mənim gələcəyim necə olacaq? Açdı Quranı, belə Quranı baxdı. Açan kimi bu ayə gəldi ki, Allah deyir ki, biz onlarsın əzab nəzərdə tutmuşuq. Əzab hazırlamışıq. Bunu görən kimi büçdü, Quranı apardı, qoydu ora. Dedi, sən məni ədəliyirsən. Oxu başladı Quranı atmağa. Quranı oxuyurdu. Əhl-i Beyt düşmənçiliyi onu bu yerə gətirdi. Mervan onu bilirsiniz niyə Həccac iş başına qoymuşdu. Gördü bu bir adamdır. Bu adam əldən gedir Şiyə öldürmək üçün. Mervan ona görə onu iş başına qoymuşdu. Mervan onun o cəhətini o qədər sevirdi. Mervan öz oğluna Həccacın adını qoymuşdu ki, bizim belə bir adamımız var. Həccac öləndə Allah onu bir dərdə müftəla elədi. Həkim gəldi ipə bir dənə balaca qoyunun ağciyərin bağladı, utdurdu buna. Çəkdi, gördü, bütün üfunətdi, qurtdu. Ondan sonra baxdı buna, dedi, yox, sən vəziyyətin gərgindir. Sonra başladı bunun bədəni iyi verməyə. Bir qədri pisi verirdi, hamı bundan uzaq qalırdı. Ondan sonra bunun canına üşütmə düşdü. Bunun canına üşütmə düşdü, ətrafında tonqal qalıyırdılar. Dərisi yanırdı, amma titrəməsi gedmirdi. O qədər bu cinayətlər eləmişdi, öləndə vəsiyyət elədi ki, mənim qəbrimi gizli yerin ötürərsiniz, üstünə su buraxarsınız ki, kimsə mənim qəbrimin yerin bilməsin. Deyirlər, Həccacın bütün bu bədbəxtliklərinə cavanlığından bir şey bahis oldu. O da bu idi, Əhl-i Beytə düşmənçiliyi var idi. Əli ibn Əbi Talib dudmanına düşmənçiliyi var. Axırı çəkdi o yerə can ki, Allahı inkar eləyib dünyadan getdi. Buna deyərlər aqibət beşər. Allahı danmağın sayəsində oldu aqibət beşər. Allahı danmağı isə oldu Əhl-i Beytə düşmənçiliyinin sayəsində. Əzizlər, Kərbəla yaşandı. Kərbəla səhnəsində bir yox, İki yox, beş yox, min yox, 30 min aqibəti şərr olan insanlar var idi. 30 min insan var idi ki, dillərində la ilahe illallah deyirdilər. Amma İmam Hüseynin ölümünə durmuşdular. Bunlar o adamlar idi ki, Allah Rəsulu deyir, mənim Əhl-i Beytimə düşməni olan adamlar Yəhudi kimi məhşərə gələrlər. La ilahe illallah Əhl-i Beyt olsalar. Amma Kərbəlada bir qarşı tərəfdə var idi. Günləri aşura axşam idi. Bir qarşı tərəfdə var idi. Allah eşqi ilə alışıb yanan, Peyğəmbər sülaləsinin yanında Allah məramları uğrunda döyüşən, 30 minin qabağında titrəməyən, qoxmayan, qaçmayan, sınmayan bir oğullar var idi. İstəyirəm onların birindən danışam sizə. O Həzrət Əbəlfəzl Əbbas idi. Bir oğul ki, Əli ibn Əbi Talib ona dedi, sən Hüseyn üçün, mən Peyğəmbər üçün olduğum kimi olarsan. Sən Hüseyn üçün, mən Peyğəmbər üçün olduğum kimi olarsan. Əbbas İmam Əlinin başqa xanımdan olan oğlu idi.
İmam Hüseyin'e karşı bir ədəbi var idi. Qardaş idilər. Həmişə də bir yerdə yaşayıblar. Amma heç vaxt bu qardaş qardaşa qardaş deməyib. Ömür boyu İmam Hüseyinə Seyyidi, Mövlayı deyib. Mənim ağam, mənim Mövla. Aşura günü növbə çatdı Həzrət Əbəlfəzə. Döyüş növbəsi. Gəldi İmam Hüseyin ağadan izni meydan istədi. Ağa dedi, bas, get. Amma bu uşaqlar susuzdular. Sən meydan səmtinə yox, Əlqəm səmtinə get. Bəlkə uşaqlar üçün bir az su çıxarda biləsən. Deyir, Həzrət Əbəlfəz gəldi. Çox ali mücahidanə döyüş eləyib, özün saldı suya. Məşqin doldurdu. Əlin tutdu ki, su içi, özləri özü də susuzdu. Birdən yadına düşdü ki, xeymələrdə Hüseyin ibn Əli, körpə qızlar susuzdu. Əlindən suyu bıraxdı. Məşqi götürdü. Yenə Əlqəm ətrafında mühasirə elədilər. Hamısı yardı. Çıxdı. Önündə düşmən səhv çəkib. Nəql eləyirlər Həzrəti Əbəlfəzin. Vurdular, sağ qolun saldılar. Ağa deyir, yenə də çox cəngavəranə məşqi aldı sol qoluna. Onda ki, deyir, hiss elədi ki, da yenə düşmən üstünə gəlir. Məşqi aldı ağzına, sol qolu ilə yenə başladı döyüşməyə. Bir yerə qədər ki, sol qolunda saldılar. Hamı baxır, görürlər Həzrəti Əbəlfəz, sağ qolu da düşüb, sol qolu da düşüb, amma atın çapır. Çapır İmam Hüseynin xeyməsinə tərəf ki, o məşqi gətirə çatdıra suyla balaları. Bir yerdə gördülər, at dayandı. Həzrət Əbəlfəz dayandı. Bilirsiniz, o haçan idi. Ondakı düşmən day o məşqi vırdı, su dağıldı. Deyirlər, su dağılan kimi Həzrət Əbəlfəz atı saxladı da hərəkət eləmədi. Düşmən töküldü üstünə. Ondakı Həzrət Əbəlfəzi vurdular da axırdı. Bir də ürək istədi İmam Hüseyni görüm. Üzün tutdu xeymələr tərəfinə. İlk dəfə dedi, ədrikni ya əxi. Qardaş, gəl. Xidmətim olsa bərazəndə yubanma ölürəm. Xeymələrdə əli qoynunda dayanma ölürəm. Gəl təbibanə başım üstə yubanma ölürəm. İmam Hüseyin ağa dedi, Zeynəb, atımı gətir. Atın gətirdilər, dedi. Zeynəb, İmam Hüseyin ağa istədi, çıxa ata gördü. Ata çıxmağa hey hərəkəti qalmayıb. Dedi, Zeynəb, əlan inkəsərə zəhri. Zeynəb, belim sınıb, mənə kömək elə atan. İndi ata. Gəldi Həzrət Əbəlfəzin yanına. Gördü, qardaş düşüb meydanın üstündə. Əbəlfəzin başını götürdü, qoydu dizinin üstünə. O qeyrətdə Əbəlfəz elə bildi, düşməndi buna rəhmi gəlib. Başını götürdü, qoydu yerə. İmam Hüseyin nıxtı quruyub, danışa bilmir. Elə bildi, düşməndi başını götürdü, qoydu yerə. Gördü, bax, qardaş məni tanımır. Gözünə qan dolub, görmür. Dedi, Əbbas, mən Hüseynəm, qəmi hicründə yanan qardaşınam. No cəvan oğlu ölən qəddi çaman qardaşınam. Xeymələrdə, yaxası əllərdə qalan qardaşınam, Əbbas. Onda ki, bunu dedi İmam Hüseyin ağa, baxdı Əbəlfəzə, dedi Əbəlfəz. Səsü almışam mən, gör nə günə qalmışam mən, nə əşün üstə gəlincə qardaş yolda qocalmışam mən.
Hazreti Ebu'l-Fez gördü, gelen İmam Hüseyin imiş. Dedi, ey çaş Hüseyin, yel yata, tufan dayana. Gözüme axmaya başımdan axan, qan kəsilə. Hüseyin sənsən, sən gələn yollara Əbbas özü qurban kəsilə. Əla lənətullah ələl qovmü zalimin.